Əvvəlcə xatırladım ki, biz demək olar ki, hər il 4 mühüm tarixdə kütləvi ziyarətlər təşkil edirik. Bu ilk növbədə 20 yanvardır. Azərbaycanın müstəqilliyinə, azadlığına edilən dəstin ifadəsidir və Azərbaycan istiqlalının bünövrəsində dayanan xalq cəfəsi üçün prinsipial məsələdir ki, 20 yanvar yaddaşı qorunub saxlansın, Azərbaycanın istiqlalı üçün canından keçmiş 20 yanvar şəhidlərinə bütün Azərbaycan xalqı minnətdarlıq olaraq ansın, onlara özünün ehtiramını ifadə eləsin. Ona görə də biz hər zaman 20 yanvara xüsusi hazırlaşırıq, kütləvi ziyarətə gedirik və hökuməti bu narahat edir. Növbəti bizim kütləvi ziyarət günümüz 26 fevral Xocalı soyqırımı ilə bağlıdır. Biz bu günün də unudulmağını istəmirik. Bəli, ola bilsin ki, bizim yaxında Ermənistanla sülh sazişimiz olacaq. Amma bunun dəxli yoxdur. Həm Xocalı demək bu soyqırımında rol almış cinayətkarlar istənilən halda cəzalarını almalılar. İkincisi də bu bizim qan yaddaşımızdır. Azərbaycanlılar məhz etnik mənsubiyyətinə görə kütləvi şəkildə o gecə qırılıblar və azərbaycanlıları təmsil edənlər o günü unutmamalıdırlar. Bu bizim yaddaşımızda qalmalıdır və biz hər il Xocalı faciəsi baş verəndən hər il xalq cəfəsi olaraq bu günü kütləvi şəkildə anırıq. 28 may Azərbaycan dövlətinin quruluş günü. Biz yenə də hər il o günü çalışırıq ki, maksimum kütləviliklə, ziyarətlə anaq. Böyük Rəsulzadənin Novxandakı heykəlinin yanına gedirik, Cümhuriyyət qurucularını yad edirik, Cümhuriyyət irsinin davam etdiyini izah edirik. Azərbaycan xalqına nümayiş etdiririk ki, biz həmin o Cümhuriyyət irsini davam etdiririk. Və nəhayət 15 sentyabr, Bakının qurtuluşu günü. Bizim fikrimizcə, Azərbaycan Xalq Cümhuriyyətinin elan olunduğu 28 maydan sonra ən böyük bayramı bu millətin 15 sentyabrda Bakının Rus-erməni işğalından azad olunmasıdır. Bəli, bu çox böyük bir tarixi hadisədir. İnanması indi hal-hazırda çətindir ki, Bakını bizdən alırdılar. Rusiyanın digər şəhərlərinə qoşmaq istəyirdilər. Məsələn, Astraxanın, Maxaçqalanın, Kazanın taliyi nə olacaqdırsa, Bakının da taliyi o olardı. Əgər qardaş Türkiyənin, o zamanki Osmanlının hərbi dəstəyi ilə Xalq Cümhuriyyəti Bakını azad eləyib Azərbaycanı bütövləşdirməsəydi. Biz həmin günü də kütləvi ziyarətlə anırıq. Və bunların hamısı hökuməti çox narahat edir. İki səbəbdən narahat edir. Biri budur ki, fikir verin, bu dörd tarixin hamısı Azərbaycanın dövlət və xalq olaraq köklü maraqları ilə bağlıdır. Və bu irsi yaşadan məhz xalq cəbhəsi olduğuna görə bu irsə sahib çıxan xalq cəbhəsinin hər il yada salmağı ki, Azərbaycan dövləti və milləti üçün ən böyük sevincin də, belə deyək, ünvanı xalq cəbhəsidir, onu yaşadan, böyük faciələrin də, yenə də, deməli, həmin günləri yaşadan da xalq cəbhəsidir, bu hökuməti darıldır. Çünki xalq cəbhəsinin bu millətin bağrından çıxdığının nümayişidir bu günlərin hamısı. Nəyə görə hökuməti 20 yanvarla bağlı heç nə eləmir, xalq cəbhəsi edir? Hökumət də əslində heç nə eləmir demək düzgün deyil. Primakova yubiley filan keçirdirlər. Çalışırlar ki, 20 yanvarın heç bir təbliğatı getməsin. Çalışırlar ki, 20 yanvara insanlar gəlməsin. Adamların başına oyun açırlar ki, baxın indi bir şey qalmayıb. Bir neçə aydan sonra növbəti 20 yanvarın xatırlanması olacaq. Hər cür oyundan çıxırlar o yollarda polis kardonları, polis postları, adamları incitmək, saatlarla yolları bağlı saxlamaq. Azərbaycanlılar gəlməsin, həmin o günü xatırlamasın. Öz aləmlərində Rusiya əleyhinə ovqatın yaranmağını istəmirlər. Amma xalq cəbhəsi o qan yaddaşını yaşadır. Eləcə də digər cümhuriyyət irsini, Bakının azad olunması, Azərbaycan-Türkiyə birliyini. Deməli, bu günlərin xalq cəbhəsi tərəfindən, onun müttəfiqləri, Milli Şura tərəfindən xüsusi olaraq qeyd olunması hökuməti bax bu səbəbdən darıldır. Çünki xalqın köklü maraqlarının müdafiəsini antimilli elan eləmək ciddi olmur, gülünc olur. Heç kim inanmır. Xalq axı gördüyünə inanır. Xalq görür ki, Azərbaycanın mənafiyinə nə varsa xalq cəbhəsi ondan yanadır, Azərbaycanın milli maraqlarına nə qarşıdırsa xalq cəbhəsi ona qarşıdır. Və ona görə də deməli
bir baxımdan buna görə darılır Azərbaycan hökuməti. İkinci faktor isə onunla bağlıdır ki, nəyə görə bu ziyarətlərdə həmişə dağılırlar, narahat olurlar, çalışırlar bir təxribat eləsinlər. Çünki Azərbaycanda müxalifət bütün imkanlardan məhrum edilir. Baxın, sərbəst toplaşma azadlığı yox, mitinglərə imkan yox, regionlarda görüş keçirməyə imkan yox, televiziyalar müxalifətin üzündə qapalı, seçici kampaniyaları yox, partiya qərargahı yox, heç yerdə partiya işi görməyə imkan verilmir. Yalnız bu ziyarətlərdə xalq cəbhəsinin strukturları kütləvi şəkildə görünürlər və bu hardasa həm də bu müxalifətə müəyyən bir legitimlik qazandırır. Azərbaycan hakimiyyəti maraqlıdır ki, göstərsin ki, ona qarşı prinsipial müxalifət mövqeyində olan adamlar elə bir ovuc adamdılar. O pandemiya vaxtı necə ləzzət alırdılar, sayırdılar. Deməli, mənim yanımda 5 nəfər, uzaqbaşı 10 nəfər adam ola bilər. 11-ci adama heç cür imkan vermirdilər. Özlərini çox xoşbəxt sayırdılar. Onlardan olsaydı pandemiya bitməzdi heç zaman Azərbaycanda. Deməli, bunların o konsepsiyası dağılır. Axı, bunlar xalqa yalandan deyirlər ki, hamı bizimlə razıdır. Müxalifəti heç kim istəmir, müxalifət bir ovuc adamdır. Bir ara hətta bizim keçirdiyimiz mitinglərdə öz aləmlərində bu şəkildə qaralayırdılar ki, o mitinglərə xalq getmir, ancaq Əli Kərimin qohumları gedir. Mən ona cavab vermişdim ki, bəli, o mitinglərə gələnlər mənim əqidə qohumlarımdır, ən yaxın qohumlarımdır və mən fəxr eləyirəm o adamlarla. Yəni, hökumətin bu tezisi də dağılır ki, müxalifətin sosial bazası yoxdur, mənə qarşı çıxanlar bir ovuc adamdır. Biz ora minlərlə insanla gələndə həmin o hökumətə qarşı bizim mövqeyimiz legitimlik qazanır. Bu səbəbdən hər dəfə bizim ziyarətlərimizdə müxtəlif çeşidli təxribatlar eləyirlər. Heç fərqi yoxdur. İndi gözləyin, növbəti ziyarətlərdə yenə də müəyyən təxribatlar eləyəcəklər. Neçə illərdir ki, bu siyasət davam eləyir. Bu dəfə nə planlaşdırmışlar? Bu dəfə deməli, bu 15 sentyabr ziyarətinin bir özünə məxsusluğu da var. Bu, həm də Türkiyə ilə bağlı olan bir gündür. Çünki bu, Azərbaycan-Türkiyə müttəfiqliyinin ən böyük, belə deyək də, ortada olan nəticəsi 15 sentyabr Bakının birlikdə azad edilməsidir və orada qoyulmuş o Türk əskərinə abidə əslində Azərbaycan-Türkiyə dostluğuna qoyulmuş abidədir. Ona görə də açıq şəkildə hökumət o tədbirin qarşısını ala bilmir. Çünki burada həm də bir türk əsgərinə qarşı minnətdarlıq var. Hal-hazırda Azərbaycan hakimiyyəti bu şüarı da möhkəm su istifadə edir, istismar edir. Türkiyə ilə dostluq məsələsini çalışır, öz monopoliyasını alsın. Və indi qalxıb Türkiyə əsgərinə minnətdarlıq eləyənlərə qarşı polis zoru tətbiq eləyə bilməz. Ona görə də çalışırlar başqa öz aləmlərində dırnaqarası kreativ, intellektual yollarla mani olsunlar. Dünən nə hazırlamışdılar? Birincisi, ya heç zaman həmin o türk şəhidliyini demək ki, ziyarət eləməyib. Müəyyən dövlət törənləri olurdu əvvəllər orada səfirliklə birlikdə. Biz də ona görə artıq həmin o dövlət törənlərindən bizə mani olmasınlar deyə neçə illərdir ki, artıq ziyarətimizi bütün o tədbirləri qutarandan sonra saat 5-ə salırıq. Saat 5-də orada heç kim olmur və biz gedib orada ziyarətimizi eləyirik. Yap birdən neçə ildən sonra yadına düşüb ki, türk şəhidliyinə getmək lazımdır. Kiçik bir qrupla gəliblər. Durublar abidən qabağında, dağılışıb getmirlər. Öz aləmlərində deməli plan budur ki, biz gələcəyik orada saatlarla gözləyəcəyik, görəcəyik ki, imkan yoxdur və dağılışıb çıxıb gedəcəyik, bizim ziyarətimiz baş tutmayacaq. Biz nə etdik? Gəldik, gördük ki, yapın o balaca qrupu, 50-100 nəfər adam olardılar. Durublar abidənin qabağında, bir saatdə oradan dağılışmırlar. O zaman mən dostlarıma dedim ki, biz onsuz da türk şəhidlərini ziyarət eləyəndən sonra mütləq 20 yanvar şəhidlərini və Qarabağ şəhidlərini də ziyarət eləyin. Yəni o şəhidlər xiyabanında təkcə türk şəhidliyi yoxdur, bizim müqəddəs şəhidliyimiz də ora. Biz gedək, eybi yox, başlayaq bu dəfə Azərbaycan demək istiqlalı üçün canını qurban vermiş 20 yanvar şəhidlərindən, Qarabağ şəhidlərindən onları ziyarət eləyək, o vaxta qədər də yapın bu dırnaqarası tədbiri başa çatar. Biz gedərik türk şəhidliyində ziyarət eləməyə. Deməli, biz getdik bir 20 dəqiqə, yarım saat çəkdi o prosedur ki, 20 yanvar şəhidlərini, Qarabağ şəhidlərini ziyarət elədik, gəldik, yox. Yeni Azərbaycan Partiyasının qrupu qalıb orada. O zaman mən məcbur oldum, canlı yayım açdım və hadisələr barədə cəmiyyətə məlumat verdim. Və bundan sonra Yeni Azərbaycan Partiyasının rəhbərliyi yəqin orada olan qrupa dedi ki, çox pis görsənirsiniz, nəhayət gedin oradan. Amma bunlar indi növbəti planlar qurmuşdular.
deməli bizim ziyarətimizə tam mani olmaq alınmırsa, öz aləmlərində B planları işə düşdü. Nədir bu B planları? İki, deməli yandaş qrup yaradıblar. Hökumətə yaxın, o hökumətin mövqeyində olan partiyaların adı ilə, onların heç birinin adamı yoxdur. Hökumət özü yaradıb iki qrup. Çoxlu bayraq götürüblər. Məqsədləri budur ki, bizə qarışsınlar və bizim orada o çox millik izdiham görünməsin. Deyilsin ki, burada müxtəlif partiyalar var, hər partiyanın bayrağı var burada və biz bunu görünməsin, Azərbaycan xalqı görə bilməsin, şahid olmasın ki, Xalq Cəbhəsi, Milli Şura bura minlərlə insanla gəlir. Qarışdırsınlar həmin o dırnaqarası yandaş partiyaları bayraqları ilə bizim içimizə və başqa bir planda mümkün olsa qarşıdurma yaratsınlar. İşdə də cəhd olundu. Mən orada canlı yayımı izləyənlər görüblər, müraciət elədim. Xalq Cəbhəsinin üzvləri böyük təmkin nümayiş etdirdilər və biz canlı yayımda bütün bu təxribatları ifşa elədiyimizə görə məcbur qaldılar. Həmin o qrupları çəkdilər kənara. Biz gedib ziyarətimizi elədik və təxribatlar heç bir nəticə vermədi. Və yeri gəlmişkən vurğulamaq istəyirəm ki, indiyə qədər törətdikləri təxribatların heç biri onlara bir fayda verməyib. Əksinə, yaddaşlarda qalıb ki, Azərbaycan hakimiyyəti hətta bu tarixi günlərdə də o xırda firqə, partiya maraqlarından çıxış eləyir. Nə 20 yanvarın, nə Xocalı şəhidlərinin həmin o anısı, xatirəsi onları mütəssir eləmir. Nə bu 15 yanvar, 15 sentyabr kimi, nə 28 may kimi bu görkəmli bayramlar da onları təsirləndirmir. Onlar ancaq öz xırda firqə maraqındadırlar. Onların davası ancaq müxalifətlə mübarizədir. Bu çıxır ortalığa və hər dəfə əksinə öz cılızlıqlarını göstərirlər ki, bir tərəfdən güya ölkədə müxalifət yoxdur kampaniyası aparırlar. O bir tərəfdən də uzun müddətli planlar qururlar, müxalifətin tədbirlərinə mani olmağa çalışırlar və ona görə də bu tədbirlərin hamısı əks effekt verir. Mən açığı biraz başa düşməyə çətinlik çəkirəm ki, yəni bu hökumətin heç beyin mərkəzi planı yoxdur. Onlar təhlil edib görmürlər ki, bu təxribatların hamısı istisnası olaraq əks effekt verir. Biz indi nə itirdik? Hökumət nə qazandı? Bax, dünənki bu təxribatlarla hökumət nə qazandı? Biz nəsə itirdikmi? Onlar nəsə qazandı mı? Onlar itirdilər amma. Azərbaycan xalqı gördü ki, hətta belə bir müqəddəs günlərdə də hökumət, rejim öz cılız maraqlarından çıxış edir. Və dünənki tədbirin başqa bir mənası da vardı. Nədir bu mənası? Bunu açıq demək lazımdır ki, Azərbaycan hakimiyyəti hal-hazır ki, rejim heç bir siyasi ideoloji yükü olmadığına görə avtoritarizmin hansı dəyər olacaq, hansı cəlb edici şuar olacaq ki, bunlar indi Azərbaycan-Türkiyə dostluğunu möhkəm istismar edirlər. İlham Əliyev, onun ətrafındakı qrup elə təqdim edirlər ki, güya Azərbaycan-Türkiyə dostluğu bunların monopoliyasında olmalıdır və güya bunlar bunu yaradıb və bütün o dostluğun dividendlərini də onu mənimsəmək istəyirlər. Maksimumda bundan açığı sui-istifadə edirlər. Dünənki tədbir hökumətin bu monopoliyasında dağıdır. Nəyi ortaya qoyur? Onu ortaya qoyur ki, əvvəla bu dünənin işi deyil ki bu məsələ. Azərbaycan Xalq Cəbhəsi formalaşandan üzübəri Türkiyə ilə qardaşlıq münasibətlərindən yanadır. Elədir yoxsa yox, əziz həmvətənlər. Baxın, 89-cu ildə Xalq Cəbhəsinin təsisindən bəri hər zaman Azərbaycan Xalq Cəbhəsinin mövqeyi nədir? Biz Türkiyə ilə qardaşlıqdan bir millət işi dövlət mövqeyindən yanayıq və Avro-Atlantik məkana inteqrasiyadan yanayıq. İndi hökumət onun o muzlu politoloqları öz aləmlərində Lukaşenkodan, Putindən öyrəndikləri bir tezisi Azərbaycana sırmaq istəyirlər. Azərbaycanda İlham Əliyev hakimiyyətinə qarşı kim çıxırsa o antimilliymiş. Bizim milliliyimizin güya simvolu İlham Əliyevə münasibət imiş. Xeyr, siz bunu Azərbaycanda alındıra bilməzsiniz. Bizim bu millətin bağrından çıxdığımızı və bizim bu torpaqlar üçün savaşdığımızı, sıralarımızdan minlərlə şəhid verdiyimizi, o şəhidlər xiyabanında bizlərin saldığını Azərbaycan xalqı yaxşı bilir. O cümlədən Azərbaycan-Türkiyə dostluğunun, müttəfiqliyinin arxasındakı gücün də biz olduğunu Azərbaycan xalqı yaxşı bilir. Elə Türkiyə də yaxşı bilir. Türkiyə də elə bilirsiniz ki, unudublar ki, siz vaxtı ilə həmin Türk şəhidliyindən Türk bayrağını endirmişdiniz. Biz ora yürüş etdik. Ona görə cəhbəçilər saxlanıldılar. Əlimizdən bayraqlar alındı. Amma biz o məqamda da Türk bayrağının endirilməsinə qarşı çıxdıq.
Türkiye'de de bunu bilirler. Ve biz her defa o cümleden dünenki bu izdihamlı yürüyüşümüzle hem de onu gösteririk ki, aziz vətənlər, biz hem de Azerbaycan-Türkiye müttefikliğinin arkasındaki esas gücük ve Azerbaycan'ın Avro-Atlantik integrasiyası qətiyyən Türkiye'ye karşı koyulmalı değil. Çok büyük səhv edirlər, məqsədli şekilde yalan danışırlar. Size təqdim edənlər ki, güya Avro-Atlantik integrasiyaya çağırış Azerbaycan'ın milli maraqlarına ziddiymiş. Azerbaycan'ın milli maraqları Kremlin bucağına sığınmaqdır. Ne de Azerbaycan'ın milli maraqları? Azerbaycan'ın milli maraqları məhz Azerbaycan'ın istiqlalına, müstəqilliyinə garantiyalı dəstəkdən ötürü Avro-Atlantik məkana integrasiyadır. Həmin qardaş Türkiyə haradadır? NATO'da. Hara can atır? Avropa Birliyinə. Və biz nə deyirik? Biz de deyirik ki, biz de kardeş Türkiye ile birlikte Avropa Birliği'nde NATO'da olmak istedik. Pislisi onlar niye oradadır? Yaxşıdırsa biz niye olmayalım orada? Bizi aparıb öz aile maraqlarına göre, aile hakimiyetlerinin maraqlarına göre, avtoritar maraqlarına göre. Belarus kimi oyuncak dövlətə çevirmek istiyorlar Rusiyanın böyründə. Ona göre de bilmek lazımdır ki, bəli, biz her zaman Azerbaycan'ın milli maraqlarının yanındayıq ve dünənki ziyaret. Həm də bunu nümayiş etdirirdi və hökumətin ona görə o əsəblərinə toxunurdu. Axı, minlərlə insanla Türk şəhidliyinə ziyarətə gələn, başın üzərində Azərbaycanın milli bayrağını, xalq zəfəsinin bayrağını hansı şövqlə ucaldırsa, Türkiyə bayrağında o cür şövqlə ucaldan həmin o minlərlə cəhbəsi izdihama necə antimilli deyə bilərsən və gülünc olmarsan? Deyərsən, amma gülünc olarsan. Ona görə də çalışırdılar ki, o görüntü yaranmasın. Amma yarandı o görüntü. Çünki düz əyrini kəsir. Hər dəfə də belə olacaq. Və nəhayət, bunlar əlbəttə onu təlqin eləmək istəyirlər ki, bizə qarşı çox böyük baskılar var axın. O baskılar şəraitində göstərmək istəyirlər ki, təşkilatlanmaq mümkün deyil, Azərbaycanda güclü müxalifət yaratmaq mümkün deyil. Bizim bu kütləvi ziyarətlərimiz 28 maydan da o fandakı o minlərlə insanın ziyarəti, dünənki deməli Türk şəhidliyinə, Şəhidlər xiyabanında olan o kütləvi ziyarətimiz onu göstərir ki, Azərbaycan hakimiyyətinə qarşı prinsipial mövqeydə duran müxalifətin xalq arxasındadır. Bəli, biz çox itkilər veririk. Xalq hərəkatından qalma nəsildən indi çox az adam qalmışdı dünənki ziyarətdə orada. Amma yeni adamlar gəlir. Gənclik Azərbaycan xalq cəbhəsini seçir. Baxmayaraq ki, bizə qarşı bu qədər ətrafımızda repressiv mühit yaradılıb. Bəli, təkcə Xalq cəbhəsinin son 5 ildə 48 nəfər üzvü, o cümlədən 9 nəfəri rəyasət həyatının üzvü olmaqla siyasi məhbus həyatı yaşayıb. 6 nəfər partiyanın rayon təşkilat sədri siyasi məhbus həyatı yaşayıb. Bugün də 8 nəfəri siyasi məhbus həyatı yaşayır. 200-300 nəfər arası adam inzibati qaydada həbs olunub. İşdən çıxarılmayan az adam qalıb xalq cəbhəsində. Amma bu cür baskılara rəğmən ölkənin ən köklü, kütləvi, təşkilatlanmış partiyası da xalq cəbhəsidir. Bu çıxır ortalığa və bu görüntünün istəmirlər görünüşü olsun. Qaldı ki, bizim dünənki bu izdihamlı ziyarətimizin güc nümayişi olub olmaması. Xeyr, mən buna güc nümayişi demirəm. Çünki bizim gücümüz o deyil ki. Biz nə mən çağırış eləmişəm, nə Milli Şuranın, nə xalq cəbhəsinin rəhbərliyi çağırış eləmiyib, biz nə internet televiziyalarından, sosial şəbəkələrdən müraciət eləməmişik, o cümlədən bizim ucqarlarda olan, rayon təşkilatlarında olan cəhvəçilərimiz ora gəlməyib, nəinki cəhvədən kənar tərəfdarlarımız. Ona görə bizim güc nümayişimiz o deyil. Amma həm də təşkilatın gücünü göstərir əlbəttə ki, əgər mənim Milli Şura və Xalq Cəhvəsinin rəhbərliyinin publik çağırışları olmadan, yalnız partiya aparatının 30-40 nəfərin təşkilatçılığı ilə bugün minlərlə insan ziyarətə gəlirsə, deməli ki, sabahları bizim meydanlara çıxışımız olanda artıq həmin o tədbirlərin təşkilatçısı 30-40 nəfər partiya aparatının məsul şəxsləri yox, həmin o minlər olanda o zaman biz əlbəttə ki, Bakının ən böyük meydanlarını da doldura bilərik. Bəli, o olar güc nümayişi. Amma bizə indi o imkanı vermirlər. Çünki biz 2019-cu ildə keçirdiyimiz iki kütləvi aksiya ilə hakimiyyətə ilə qorxutmuşuq ki, o vaxtdan meydanları qapadırlar. 19 yanvar 2019-cu ildə razılaşdırılmış aksiyada o böyük gücü, xalqın etiraz gücünü nümayiş etdirmişik. 19 oktyabrda da razılaşdırılmamış aksiyada
Elə narahat olmuşdular ki, metroya qədər, internetə qədər, hətta mobil rabitəyə qədər dayandırmışdılar və Azərbaycan kimi balaca ölkədə eyni vaxtda bir gündə 650 nəfəri həbs eləmişdilər. Bəli, ona görə də Azərbaycan müxalifəti yetərincə güclüdür, amma onu ifadə eləməyə meydan yoxdur, çünki hökumət rəqabət istəmir, rəqabətə hazır deyil. Amma Azərbaycan xalqı bunu bilməlidir. Nəyi bilməlidir? Bilməlidir ki, bu cür ağır şərtlər altında belə, əgər belə mütəşəkkil, yaxşı təşkilatlanmış bir müxalifət varsa, pessimizmə qapılmaq, onsuz da faydası yoxdur. Bunlara güya güc çatmaz təbliğatının təsirinə düşüb, təslim olmaq əvəzinə bu mütəşəkkil gücə sahib çıxmaq lazımdır. Bəli, bu mütəşəkkil güc var. Bütün represiyalara rəğmən ayaqdadır və güclüdür. Amma xalqın daha böyük dəstəyi olmadan bir milləti xilas eləməyə də gücü yetməz. Deməli, indi biz hamı düşünməlidir. Əgər xalq cəbhəsi indi olduğundan da dəfələrlə güclü olsa, onda necə? Əlbəttə, onda ölkədə demokratik dəyişikliklər sürətlənər. O zaman Azərbaycan hakimiyyəti daha tez hesablaşar xalqla. Ona görə də, əziz həmvətənlər, həmin bu izdihamlı ziyarətlərdən sizin üçün də çıxan nəticələr var. Bəli, ölkədə represiv mühit var. Hökumətə qarşı olanlar çox acı taleyi yaşayırlar. Haqsız işgəncələrə, həbslərə məruz qalırlar. Bizə qarşı çox böyük təzyiqlər var. Amma bu millət bu şərtlər altında da içindən minlərlə adam çıxardır və onlar mütəşəkkil təşkilatlanmış müxalifət olaraq meydanlardadırlar. İndi sizin üzərində nə düşür? Həmin o mütəşəkkil kütləvi müxalifətin sıralarına qoşulmaq, onun gücünə güc qatmaq, onu dəfələrlə böyütmək və Azərbaycan hakimiyyətinə mesaj vermək ki, biz avtoritar qaydada idarə olunmaq istəmirik, avtoritar ailə hakimiyyətini özümüzə layiq bilmirik, biz xalqıq, öz hakimiyyətimizi quracaq. Biz onu hamılıqla deyəndə həqiqətən də öz hakimiyyətimizi quracaq.